Sentyabrın 7-si Margaret Çin Hong Kong'dan uçan şəxsi təyyarəsi Bakı aeroportunda yerə indi. Əlbəttə, biz Lady Thatcher'ı İngiltərənin baş naziri kimi də Azərbaycanda görməyə çox şad olardıq. Lakin bugünün özündə də Margaret Thatcher siyasi dairələrdə kifayət qədər nüfuzlu şəxsiyyətdir və onun Azərbaycana səfəri ölkələrimiz arasında əlaqələrin inkişafı kimi qiymətləndirilməlidir. Qonaq Azərbaycanda yeni həyat quruculuğuna İngiltərənin də cəlb olunacağına, Xəzərin neft yataqlarının istismarında onların maksimum iştirak edəcəyinə ümid etdiyini bildirdi. Çox sağ olun, ki, yəqin olsa bilərdik. Mənim öz həm həyatımda, həm də Azərbaycan həyatımda ən sevgi qızdan görürdü. Dərkələr, öz həm mümayələ edirəm, Azərbaycanda. Azərbaycanın çox sevdiyi və dünyanın hörmət elədiyi bir xanımı qəbul edəmək çox sistemi olsun. Çox Azərbaycan Prezidenti Əbülfəz Elçibəy ilə bir saata dək təkbətək görüşdən sonra Bakı Şəhər İcra Hakimiyyəti binasında British Petroleum şirkəti ilə razılıq protokolu imzalandı. Axşam Gülüstan Sarayında qonağın şərəfinə ziyafət verildi. Sentyabrın 8-i İngiltərənin British Petroleum və Norveçin Statoil şirkətlərinin təşkil etdiyi seminar sərginin açılışı oldu. Məqsəd təcrübə mübadiləsi etmək və BP-nin nəyə qadir olduğunu göstərmək idi. Qeyd edildi ki, British Petroleum gücünə görə dünyanın 3-cü, İngiltərənin isə ən böyük neft şirkətidir. Sonra Baranı isə Bakının görməli yerlərini gəzdi. Xalçaçı qızlarımızın qabiliyyəti ilə tanış oldu. Rəssamlarımızın satış sərgilərindən Londonda da təşkil etməyə təklif etdi. Xüsusən sürrealist, modernist ruhda yazılmış əsərlərin sərgisinin Londonda uğurlu olacağını söylədi. Lady Thatcher'ın ümumiyyətlə müsahibə vermək həvəskarı olmadığı çoxdan məlumdur. Azərbaycan torpağında verdiyi yeganə müsahibəsində biz onun Ermənistan-Azərbaycan münaqişəsinə münasibətini öyrənməyə çalışdıq. Lady Thatcher, what principles do you think should be used to settle ethnic conflicts? Each and every person, what their background? Harada yaşamasından və yerləşməsindən asılı olmayaraq, hər bir şəxsin və hər bir dövlətin hüquqları, azadlığı toxunulmazdır. Müstəqillik həm də məsuliyyətdir. Başqalarının da toxunulmazlığına hörmət olunmalıdır. Əgər insanlar nifrətdən, kin-kudurətdən azad olarlarsa, daima düşünərəkdən danışıqlar apararlarsa, nəyəsə dahil olmaq olar. Bütün zamanlarda hakimiyyətindən öz məqsədləri üçün istifadə etməyə çalışan məkirli adamlar olub. Ona görə də hüququn, ədalətin hökmranlığı olmalıdır ki, belə şəxslər qalib gəlməsin. Biz isə dövlətin hüquqları toxunulmazdır deyərkən, qonağın səmimiliyinə və onun Respublikamızdan kənarda da öz sözlərinə sadiq qalacağına inanmaq istərdik. Bax, bu cür təəssüratla Lady Margaret Thatcher sentyabrın 8-i vətəni yola düşdü. Bakı aeroportunda onu Azərbaycan Ali Sovetinin sədri İsa Qəmbərov, Respublikanın dövlət müşaviri Sabit Baxırov, Böyük Britaniyanın Azərbaycandakı səfiri Sir Brian Fall, Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Rauf Gülməmmədov, Prezidentin mətbuat xidmətinin rəhbəri Niyazi İbrahimov, Mədəniyyət naziri Polad Bülbüloğlu və başqa rəsmi şəxslər yola saldılar.